Mene gönül verdi saf bir mehabbet. Senetin eşkiyle ben kanatlandım. Her zaman, her yerde halgıma hıdmet. Bu oldu ilk andım, budur son andım. 1923. ilde o Abbas Mirza ile aile hayatı durur ve bu nikah 5 yıl sürür. Bu nikahdan onların Firengiz adında evladları dünyaya gelir. Her iki valideynin en büyük arzusu kızlarının dahi sənətkar olmalarıydı ve Firengiz onların yolunu devam ettirecek ve Azerbaycan'ın görkemli sənətkarlarından biri olacak. Əfsuslar olsun ki Abbas Mirza ile Mərziyə xanımın nikahı çok az 5 il sürür ve 1928. ilde bu nikah dağılır. Al sen təmizə çıxartdı. Ne olsun? Onsuz da qalan deyiləm. Onda git. Kaç. Deniz korkuludur. O həmişə balıqçıya ona verdiğinden daha çox alır. Kaç ondan. Mən qorxaq deyiləm. Qorxaqsan. Senin neslinde denizden korkan olmayıb. Mərziyə xanım 1930. ilde Gülvi Rəcəbə ərə gedir. Ve bu nikahdan onların Rauf adında bir evladları dünyaya gelir. Mərziyə xanım çok garibə sənətkar olur. Müxtəlif büyük sənətkarlarımız, o cümlədən Leyla xanım Bədirbəyli öz xatirələrində yazır ki, bizim oynadığımız tamaşalara gelirdi. Bir zamanlar özünün oynadığı rollara dikkatle yanaşardı. Kıskançlık olmaz ve hükmen bize destek olardı. Öz məsləhətlerini əsirgemezdi. En çok Mərziyə xanım Cəfər Cabarlı'nın piyeslerinde obrazları yaradıb. Belə söyleyirlər ki, azad kadın heykeli olan Sevil'in prototipinin çizgileri məhz Mərziyə xanımın üzündən götürülür. Yeri gelmişken, Mərziyə xanım Davudova teatrda ve kinoda çok maraqlı obrazlar yaradır. Azerbaycan kinosunda, Bəxtiyar filminde, Bəxtiyarın anası, Bir Məhəlləli İki Oğlan ve diğer bədii filmlerde o yadda kalan obrazlar yaradır. Mənim uşaqlarımı görməmişsiniz? Yox, görməmişəm. Mirvarid! Mansur! Rüstəm! Ne olar? Məni ölümlə qorxuda bilməzsiniz. Mən iki cəsur qız böyütmüşəm. İndi sakit ölə bilərəm. Sənsə xan, özünü Koroğlunun qəzəbindən gözlə. Kəs səsini! Öz qızı Firengizi Üzeyir bəyin yanına aparmış və səsinin olub olmamasını yoxlamaq xahiş etmişdi. Valideynlərinin istəyi nəzərə alınaraq o musiqili komediya teatrına, aktrisalığa yönəlmiş. Daha sonraki dövrlərdə isə Gənc Tamaşaçılar teatrında Firengiz xanım Şərifova çıxış edəcək. 1962-ci ildə Mərziyə xanım bu binada vəfat edir və buradan son mənzilə, Fəxri xiyabına yola salınır. Görəsən yoldaş Stalinin yanında kimin olduğunu xatırlayır? 1904-cü il. Təxminən 40 il keçib. Əlbəttə xatırlayır. Xatırlayır, xatırlayır. Məhər onun işi azdır. Faciələrlə dolu həyatın sonu Fəxri Xiyaban. Əsəri xalq artisti Mərziyə Yusif qızı Davudova. Qəribədir. O qürbətdən Azərbaycana Hüseyn Ərəblinski ilə bir səhnədə, bir rolda ifa etmək arzusu ilə gəlmişdi. İstəyi var idi, amma Azərbaycana gələndə artıq Hüseyn Ərəblinski qətlə yetirilmişdi. Əfsuslar. Abbas Mirzə ilə ailə həyatı zamanı xoşbəxt anları olub təbii ki və onlar hətta yollarını ayırdıqdan sonra belə yaxşı yoldaş münasibətləri olub. Onlar hətta bu işi də sivil bir qaydada həyata keçirə biliblər. Qəribədir. 1936-cı ildə hər ikisi Azərbaycan SSR xalq artisti adına layiq görülmüşlər. Bir ildən sonra onun keçmiş həyat yoldaşı Sovet repressiya maşınının qurbanı olacaq. Amma ondan əvvəl ikinci həyat yoldaşı Ülvi Rəcəb artıq repressiya maşınının qurbanına çevrilmişdi. Darıxma Aysənən, darıxma. Allah kərimdir. Fərman necə olsa gəlib çıxar. Gözləyək. Gözləyək də, nə deyir? Bir vaxt vardı, ərimi gözləyir. İndi də oğlumu gözləyir.
Deyilənlərə görə 60 illik yubileyi keçirildikdən bir neçə gün sonra o dünyasını dəyişdi. Və bu da onun son mənzilidir. Amma Mərziyə xanım Davudovanın yaradığı obrazlar, Azərbaycan teatr səhnəsində yaradığı obrazlar bir əyanı vəsait olacaq. Və onun xatirəsini yad etmək üçün əlimizdə çox böyük əsaslarımız olacaq. İstəyirəm, istəmirəm. Ömrüm boyu hamınızdan eyni sözü eşitmişəm. Təkcə mən siz istəyən istəmişəm. Bu da mənim taleyimdir. Abbas Mirzənin oynadığı rollar arasında tənqidçilər və tamaşaçılar Qacar obrazını xüsusi olaraq vurğulayırlar. Amma Abbas Mirzənin özünün ən sevdiyi rol Şeyx Sənan idi. Bəlkə də məhz bu amildən onların Hüseyin Cavidlə möhkəm dostluğu var idi. Və bu dostluq sona qədər, ölənə qədər davam edəcək. Eşk olsun, abba! 1928-ci ildir Abbas Mirzə Şərifzadənin yaradıcılığının 20 illiyi Azərbaycanda təntənə ilə qeyd olunur və bu münasibətlə ona fəxri ad, Azərbaycan SSR əməkdar artisti adı verilir. Hamı Abbas Mirzədən danışır və onun Azərbaycan xalqı qarşısında göstərdiyi xidmətlər o dərəcədə möhtəşəmdir ki, onu opera və balet teatrına baş rejissor da təyin edirlər. Siz bir taleyin İroniyasına baxın. İkinci Fəxri Xiyabanda Şərifzadələr Şəcərəsinin daha bir nümayəndəsinin məzarı var. Abbas Mirzənin əmsi oğlu Ələsgər Şərifovun qəbri. Ələsgər müəllim Səbuhi filmində bir epizodda çəkilib. Yadınıza gəlir, Azərbaycanın görkəmli şairi Mirzə Şəfi Vazihin obrazını yaradıb. Teatr rejissoru kimi hədsiz dərəcədə böyük və gözəl işləri var. Ümumiyyətlə, bu şəcərənin insanları hədsiz dərəcədə istedadlı və hədsiz dərəcədə gərəkli insanlar olublar. Azərbaycan mədəniyyəti və incəsənəti üçün. Sirdaş Firəngiz xanım Şərifova ilk dəfə atası ilə 5 yaşında olarkən səhnəyə çıxıb. Daha sonraki dövrlərdə o musiqili komediya teatrında çalışıb. 1949-cu ildə musiqili komediya teatrı bağlandıqdan sonra o gənc tamaşaçılar teatrına gəlib və ömrünün sonuna qədər burada çalışır. Bir-birindən parlaq, bir-birindən gözəl obrazlar həm teatrda, həm kinoda yaradır. Biz məktəbdə oxuduğumuz zaman məhz ona görə və bir sıra Firəngiz xanım səviyyəsində olan aktyorlara görə gənc tamaşaçılar teatrına gələrdik. Kinoda ana obrazları əvəz olunmazdı. Firəngiz xanım Şərifova hər zaman obrazları ilə qəlbimizdə yaşayacaq. Atoğun bacısını almışdı. Əminə bebevi. O yadıva gəlməz. Uşaq üstündə öldü. Uşağı da qutara bilmədilər. İndaki ondan sonra evlənmədi. O zaman Azərbaycan televiziyasında nənəmin nəvələri verilişi var idi. Firəngiz xanım nənə idi və nənənin çoxlu nəvələri var idi. O nəvələr arasında mənim də evladlarım var idi. Deməli, Firəngiz xanım mənə də doğma olan bir insandı. O özü haqqında söyləyirdi ki, çox sevirəm sizləri, çox bağlıyam sizlərə. O bilin ki, həmişə fikrimdəsiz, həmişə ürəyimdəsiz. Çünki siz teatrla bağlısınız. Ben de teatram. Teatram ben. Ben özüm yokam. Heykem, onu bilin. Sesim Mərziyənin sesidir. Nefesim Abbasın nefesidir. Ama hakikaten o çok büyük aktrisadır. Ve Azerbaycan teatr sənətine öz adını qızıl hərflərlə yazmış böyük sənətkarımızdır. 90 il yaşadı və bu 90 il şərəflə yaşanan illərdir. Allah Firəngiz xanıma rəhmət eləsin, amin.
Baykuş öldürmek olmaz. Niye akadavandı meğer? Günahtı. Necen günahtı? Sen öldürmeyeceksen ki. Senden haş edeyen yoktu. Ahıl deryası sen. O ki oladı nesi olacak? Kim söyleyecek ya da bir bedbahtlık üzülecek? Yok bir zelzele olacak. Bence cefengiyat damsın. İsteyir baykuş yokla bizim direktör gelsin otursun encil ağacımızda. Hiç kim ölmez. Arkayın ol. Hoş gelmişsiniz burasıyız. Tez tez konak geliniz. Mehribandır dolmadır. Bizim aktör evimiz. Tiyatr Kadınlar İttifakı, aktör evi, Abbas Mirza bütün bunlar hakkında yalnız arzu edə bilərdi. Onun ölümündən sonra xatirəsi əbədləşdirilərkən 1971-ci ildə tikilən və yaradılan aktyor evinə Abbas Mirzənin adı verildi. Əslində Azərbaycan tarixində, incisənət tarixində, teatr və kino tarixində kinonu mən elə-belə söyləmədim, irəlidə bu barədə məlumat verəcəyəm. Dahi aktyorlar çox olub, dahi sənətkarlarımız çox olub, amma məhz Abbas Mirzənin adı bu aktyor evinə verildi. Maraqlıdır, bir aktyor kimi nə cür idi Abbas Mirzə? Barat xanım Şekinskaya yazır ki, zahirən bir o qədər də gözə gəlimli olmasa da səhniyə çıxanda birdən-birə bu insan tamamilə dəyişirdi və onun hədsiz aşıb daşan enerjisini duymamaq mümkün deyildi. Onun bəlağətli səsi, onun nitqləri bir aktyor kimi formalaşan insanlara sonradan böyük bir müəllim olaraq dərs keçəcək. Onlar qiyabi də olsa Abbas Mirzədən dərs alacaqlar. Kino sahəsində də Abbas Mirzənin rolu var. İlk filmlərdə Qara Ağ və səssiz filmlərdə onun rejissorluğu ilə çəkilən filmlər əfsuslar olsun ki, qalmayıb. Repressiya olunduqdan sonra bu filmlər hamısı bilmərrə ləğv olundu və məhv edildi. Əfsuslar, hətta onun rejissoru olduğu bir film vardı. Abbas Mirzə repressiya olunandan sonra həmin o filmdə rejissor Abbas Mirzə Şərifzadə sözünü çox kobud bir şəkildə kəsib atmışdılar ki, adı qalmasın. Amma tarix qəribədir. O hökmən bütün olanları yenə üzə çıxaracaq və hər şeyi aşkar edəcək. İran konsulu ilə hansı gizli cinayətkar əlaqələriniz olub? Hə? Ondan hansı təlimatlar almışsınız? Mənim İran konsulu ilə heç bir əlaqəm yoxdur. Səmimi deyilsiniz. Nəhal bizdən gizlədirsiniz? Biz onsuz da hər şeyi bilirik. Dövlət xadimi Ruhullah Axundov. Sovet sisteminin yaratdığı insanlardan biri. Repressiyaya uğramış bu insan özü nə qədər insanın həbs olunmasına rəvac verib. O cümlədən Abbas Mirzə Şərifzadənin də işində, cinayət işində əsas figurant kimi məhz Ruhullah Axundovun adı çəkilir. Maraqlıdır. Dram teatrının direktoru olan Əli Kərimli də bir sıra insanlar haqqında ifadə vermişdi. Amma Abbas Mirzə haqqında bir kəlmə də olsun söz deməmişdi. Maraqlıdır ki, əsas ittihamçı kimi məhz Ruhullah Axundov çıxış edirdi. Təkcə Abbas Mirzənin deyil, bir çox tanınmış insanların repressiya olunmasında böyük xidmətləri olan bu sovet xadimi də özü repressiyaların qurbanı oldu və maraqlıdır ki, 1938-ci ildə o güllələnərkən Abbas Mirzə Şərifzadə hələ də sağ idi, amma onun göstərişlərinə əsasən və onun izahatlarına əsasən Abbas Mirzə artıq həbs olunmuşdu və onu da casusluqda ittiham edirdilər. Xarici dövlətlərdən birinin İranın xeyrinə casusluq etməkdə ittiham olunan Abbas Mirzə Şərifzadə əfsuslar olsun ki, Sovet maşınının cənglərindən xilas ola bilməmişdi. Amma maraqlı bir cəhət kimi söyləmək lazımdır ki, Ruhullah Axundovun ruhi sansırıntı keçirmələri və insanlar haqqında bu qədər ifadə vermələri onun özünün də psixikasının pozulmasına gətirib çıxarmışdır və maraqlıdır ki, artıq uzaqdan Ruhullah Axundovu küçədə görəndə insanlar yollarını dəyişirdilər.